Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Artıq demək olar ki, bütün Avropa və Şimali Amerika səmaları Rusiya aviaşirkətləri üçün bağlıdır. Asavropa Birliği.com xəbər verir ki, bunu Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba deyib. Rusiya səmadan atıldı. Artıq demək olar ki, bütün Avropa və Şimali Amerika səmaları Rusiya aviaşirkətlərinin üzünə bağlanıb. Ümumilikdə 32 ölkə səmanı rusların üzünə bağlayıb, nazir bildirib. O əlavə edib ki, Rus oliqarxları üçün çox vacib olan başqa bir ölkədə tezliklə Rusiya səmasını bağlayacaq. Qeyd edək ki, Avropanın sanksiyalarına görə Rusiyanın Aeroflot aviaşirkəti fevralın 28-dən etibarən Avropaya bütün uçuşları dayandırıb. Putin müharibəni dayandırmaq üçün 3 şərtini açıqlayıb.